Kimdi? Adını qoyub Mirşahın, əslində Mirfaşədir. Yox, yox, narahat olmayın. Mərhum akademik Cəlal Əliyevin tanınmış jurnalist Mirşahın barədə çıxışını sizə təkrar dinlətmək fikrim yoxdur. Buna ehtiyac görmürəm. Birincisi, efrimizə layiq deyil. İkincisi, zənnimcə artıq bu çıxışı məhz Mirşahinin dırnaqarası fəaliyyətinə görə Azərbaycanda əzbərdən, hərif bə hərif bilməyən qalmayıb. Mirşahinin parlamentdə Heydər Əliyevin qardaşı İlham Əliyevin əmsi Cəlal Əliyevin tarixə salması məşhur əhvalatdır və demək olar hər həftə sosial şəbəkələrdə o məlum kadrlar nümayiş elətdirilir. Lakin zənnimcə Mirşahinin o təhqirlərə nə üçün məruz qaldığı çoxlarına bəlli deyil. Bu videoda siz o səbəbdən xəbər tutacaqsınız. Bonus olaraq videoda çoxları üçün sensasiya sayılacaq daha bir xəbər öyrənəcəksiniz. Hadisə baş verdiyi günlərdə Aynes şirkətinin başı bəlalı hesabat jurnalının ilk sayı nəşr edilmişdi. Bu, 2005-ci ilin 23 apreli idi. Jurnalın baş yazısı sorğu əsasında hazırlanan belə bir məqalə idi. Azərbaycanın ən varlı adamları. Bu məqalədə 30 ən zəngin Azərbaycanlı sıralanmışdı. İkinci yerdə də Cəlal Əliyev dayanırdı. Göstərilirdi ki, akademik Əliyevin sərəncamında taxıl biznesi, xaricdən ölkəyə gətirilən mallar, ticarət obyektləri, yüksək vəzifəyə təyinatlar, otel biznesi, dərman və taxıl biznesi, yanacaq, tikinti, buğda idxalı, Amay Ticarət Mərkəzi, Kaspiyan Shopping Ticarət Mərkəzi, Gənclik Ticarət Mərkəzi, Cəlal və Qafur MMC-lər var. Daha sonra məqalə müəllifi yazırdı ki, rəy soruşulanların böyük əksəriyyəti hesab edir ki, bu vəzifəli varlı adamların gəlirləri şəffaf deyil, korrupsiya, rüşvət yolu ilə qazanılıb. Bu məqaləni Mirşahin yazmamışdı. Kim yazmışdı, onu axırda deyəcək. Mirşahin sadəcə jurnalın ön sözünü yazmışdı və Cəlal Əliyevi də qəzəbləndirən onun yazısının az əvvəl danışdığımız məqalənin ruhu ilə səsləşməsi idi. Yazını tam olaraq oxurmaq fikrində deyiləm, amma skandala səbəb olan hissəsini sizin üçün səsləndirəcəm. Hörmətli oxucu, gəlin tanış olaq, hesabat. Sizi görməyimizə çox şadıq və ümid etmək istəyirik ki, siz də bizi görməyinizə çox şad olacaqsınız. Əlbəttə, söhbət yalnız hesabatın sadə, təmiz, vicdanlı oxucularından gedir. Heç şübhə etmirik ki, bizi görmək istəməyən, hesabatdan min ağac oyana qaçanlar da olacaq. Əslində biz onları tanıyırıq, elə siz də. Onlar Azərbaycan xalqının ətini yiyib, üstündən də bu millətin isti qanını soyuqqanlı bir ləzzətlə içənlərdir. Arvadının, qızının alt paltarını özgə kişisinin puluna alan rüşvətxorlardır, oğurlardır, fırıldaqçılardır. Azərbaycanı bütün dünyada biabır edənlərdir, doğma dövlətimizə düşmən gözü ilə baxanlardır. Göründüyü kimi Mirşahin öz yazısında jurnalın baş məqaləsində müəyyən etdikləri varlı vəzifəliləri hədəfləyib, onları kəskin dillə azlamışdır. Cəlal müəllim də elə buna reaksiya vermişdi. İndi isə gəlirik hadisənin daha maraqlı yerinə. Sizcə başı bəlalı o manşet yazısının müəllifi kim olsa yaxşıdır? Vüsal Qasımlı. Bu ad güman ki, sizə heç nə deməyəcək, odur ki, qısa tanıtım edək. Cənab Qasımlı hazırda Azərbaycan Respublikasının İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktorudur. İşi gücü hakimiyyətin xalqa qənim kəsilən, korrupsiya və harama bulaşan siyasətini tərifləmək, malalamaq və konfet kimi xalqa təqdim etməkdir.